Zakinlə biz başqa bir şey haqqında danışırdıq. Qızım. Sən Arif əmini öldürmüsən. Cəmilə, mənə bax. Mənə bax. Biz atandan başqa şey barədə danışırdıq. Yəni... Sən Arif əmini öldürmüsən. Əl vurma mənə. Necə eləyə bildin sən? Sən onu necə öldürdə bilim? Sakit danış. Dayan. Mən özüm danışaram. Qızım, hanı, nə vaxt gətirəcəksiniz palataya? Narahat olmayın, xanım. Reanimasiyadadır hal-hazırda. 2 saatdan sonra gətirəcəyik palataya. Yaxşı da, vəziyyət? Bəli, narahat olmayın. Əməliyyat uğurla keçdi. Bir şey də soruşum sizdən. İndi bu əməliyyatdan sonra bu xəstəlik yenə davam eləyə bilər ya yox? Xanım, onu sizə həkim deyəcək. Mən onu deyə bilərəm ki, bir dənə. Bəzən olur, xəstəlik davam da eləyir. Bəzən də olur, ya əksinə olur. Biz sadəcə şiş olan yerləri kəsib götürdük. Qorxu var, ha, hələ? Bəli, var. İndi isə məni üzürlü hesab eləyin, mən digər xəstələri gözləyir. Sonra sizə baş çəkəcəm. Yaxşı, sağ ol. Sağ ol. Bu qədər pul tök yenə də bilmə, canın qutaracaq bu xəstəlikdən, bu zibildən ya yox. Lələ qala, niyə elə deyirsiniz? Müalicə elə təzə başlayın. Deməyin də elə. Sən o qədər pulu hardan tapdın? Mən səni yaxşı tanımamışam. Qızımın bəxti gətirib ki, yanında sənin kimi bir insan var. Cəmilə. Yürəyimdə yaracaq.
Neyim? Kızım. Bilmiyorum. Sakin ol. Sakin ol. Sakin ol. Özüme gel, sakin ol. Bilmiyorum neyim? Hiç nelemeye lazım değil, kulağı asma. Hiç lazım değil. Lazım değil, kulağı asma. Kulağı asma ne? Senin hatun bunu eleme istemiyor. Boşa şu işte. Onlar görüştüler. Mukayeseler düştü. Özüm boşa şu işte. Tesadüfen oldu. Bir aile bedbeht oldu. Cemile. Benim adam öldü. Cemile, yine diyeceğim kulağı as bana. Kızım kulağı as. Tesadüfen olan bir işti. Bedbeht hadisədir. Atom onu vurmaq istəmirdi. Özü də indi peşmandı. Bilmir neyinəsi başa düşürsə. Ona görə də səbir olmaq lazımdır. Bu məsələni heç kim biləmər deyilirsən, heç kim. Bunun nəticəsi çox pis ola bilər hamımız üçün. Hamımız üçün. Ona görə də səbir olmalısan, sakitləşməlisən, üzvə gəlməlisən. Eşitdin məni, qızım. Mənim oğlu qızım. Fərid, dur balamsan. Gəl biraz o uşaqla məşğul ol, mən də ev işləri görüm. Sən nənəmi, Fərid? Sən xəbərin var ki, uşağa sən vaxt ayırmırsan? Elə bil, heç sənin qızın döyür. Başın qarışıb, arvad var, hər şey yaddan çıxıb. Yazıq uşağın anası yoxdur yanında. Belə görürəm ki, heç ata qayğısı da görməyəcək. Niyə eləməyəm istəyirsən mən? 5 gündür mən öyrənmişəm ki, atı. Baxıram, uşağa yad gəlir mənə. Estağfurullah. Allaha acıq gedər. Cəmaat illərlə uşaq həsrətindədir. Niyə eləməyə öyrəşə bilmirəm mən? Əşi, öyrəşə bilməzsən də. Heç yaxın durursan ki uşağa. Qıraqdan baxmaqla ata olmur, ey adam. Zamanla düzələr. Hər şeyi atın zamanın üstünə. Ülkər də zamanla düzəlirdi, gördün? Evini qoyub çıxıb gedib. Yaxşı, gəl uşaqla biraz oyna. Mən də işlərimi görüm. Hay Allah, sənə qurban olum. Bu işlər, bu problemlər qutarsaydı, mən də rahat olardım. Döz biraz, biraz döz. Sağ ol. Bitti oğlum. Bu dərman sənin yaralarını tez sağaldacaq. Mənim yaram hara sağaldı? Leyli necədir? Əməliyyat olundu. Görək də.
Biz gərək ümidimizi kəsməyək, İsmail. Gərək indi hamımız Leylinin yanında olaq, ona dəstək olaq. İnanıram ki, hər şey yaxşı olacaq. Sevinç. Yaşaya bilmirəm. Alınmır. Neynirəm, alınmır. Bir dəfə də olsun bəxtim gətirmir. Ta istəyirəm, yaxşı olsun. Hamı üçün yaxşı olsun. Olmur. Çox şey istəyirəm, sevinç. İtirə-itirə gedirəm. İsmail. Sən Arifin oğlusan. Atan heç vaxt çarəsiz olub, əl qolunu yanına sallamırdı. Nə çətinlik olursa olsun, alnı açıq addımlayırdı. Bilirəm, hərdən həyat bizi elə yorur ki, elə yorur ki, heç yaşamaq da istəmirik. Amma mütləq nədənsə yapışıb, bu həyatda qalmaq lazımdır, oğlum. Yaşamaq üçün mütləq. Bir səbəb tapmaq lazımdır. Sevinç. Sən yaşamaq üçün nə səbəb tapmısan? Kəmiləri gitti. Yəqin işi var. Deyirəm, Cəmilə ilə dünən danışdığım xeyir verməsə, birdən durub polisə getsə. Nədir? Qorxmağa başlamsan? Mən heç nədən qorxmuram. Allahın heç biri olmayacaqdı. Əgər vaxtında mənə qolası var, Arifin danca getməsəydin. Yenə köyünə söhbətləri danışırsan da, yadından çıxmasın. Bu işdə sən mənə kömək eləmsən. Xox gəlirsən mənə. Hə? Mənə xox gəlmirəm, yadıva sağlam. İndi sən mənə kömək eləməlisən. O alçaq mənim aləmi dağıtdı. Mən nə eləməliydim? Buna durum göz yummalıydı. Nə danışırsan sən? Nə danışırsan? Nə ailə? Kim bilirdi ki, sən orada sağsan? Kim? Elə yaxşı deyil. Deyən gözdəki qızın gedib polisə deyəcək ya yox. Yox. O elə şey eləməz. O mənə çox istəyir. Cəmilə, nə olub sənə gələndən sakit dayanmısan?
Cəmilə. Hə? Nə olub sənə? Elmar. Səndən bir söz soruşmaq istəyirəm. Soruş. Bax. Tutalım ki, sənin ailə üzvlərindən kimsə bir cinayət törədib. Sən də bunu bilirsən. Neyniyərsən? Yəni, gedib polisə xəbər verərsən? Elə bir sual verdin. Bilmirəm. Sən mənə çox əzizsən, bilirsən. İndi sənin verəcəyin cavab da mənim üçün çox önəmlidir. Xahiş edirəm. Cavab ver. Polisə gedərsən ya yox? Əgər ağır cinayət deyilsə, getməzdim. Çox ağırdır. Məsəl üçün, yəni, çox ağır cinayət olsa, onda necə? Əgər dediyin kimi o qədər ağır olarsa, gedərdim polisə. Hə. Yaxşı, bəs sən? Mən? Nə edərdin? Belə bir şey olsa. Bilmirəm ki. Mənə deyirdin axı. Dəqiq cavab istəyirsən. İndi sən gedərdin, ya yox. Cəmilə, biraz problemlər çıxdı, bağışla, səndən çıxa bilməyəcəyik. Mənim vacib işlərim var. Yaxşı. İsmail, nə olub sənə? Heç ciddi bir şey yoxdur. Ciddi bir şey yoxdur nədir bu? Gər. Nə olub dedim, ciddi bir şey yoxdur. Ülker. Fəridlə sənin evlənməyinə atam özü razılıq verdi. Bilə-bilə ki, ailələrimizin arasında bu qədər problem var. Dedi ki, verirəm qızımı. Bilirsən niyə? İstəyirdi ki, xoşbəxt olasın. Sən o evdə bizim ailəmizin, atamın adını qoruyursan. İsmail. Qulaq az. Onsuz da heç nə yolunda getmir. Üstəgəl biz özümüz də nəyisə çətinləşdirəndə nəsə dəyişmir. Daha da pis olur. Sənin yoldaşın deyir ki, uşaqdan xəbəri yox idi. Sən inanırsan, Ülker yoldaşı var.
Hürkar, inanırsan? İnanırım. Bəs onda burada nə inirsən? Niyə yoldaşının yanında deyilsən? Bu dəqiqə yoldaşımın yanında olmalısın. Ona dəstək olmalısın. Əgər belə eləməsəz, heç vaxt bir ailə ola bilməyəcəksiniz. Qayıt yoldaşımın yanına. Əl-ələ verin, qoruyun ailənizi. Nətəsən mi? Pisəm, əmin, pisəm. Nə olur? Ədalət əmin tutublar. Tutublar? Sənin işində, hə, Emir bu? İstədiyin oldu da. Mən bu işdən alaqam yoxdur. Nə üstə tutublar ki? Nəysə. Elmar, nə üstə tutublar? Danışmışdım da sənə bu vüqar məsələsin. Pekarında zəhərlənmə. Hə. Bax, əmin o işdə. İndi üstü açılıb. Günahını da ədalət həmi də görürlər. Özü yıxanaqlamaz da, İmar. Emil, bilmirəm, indi necə olacaq. Cəmilə ağlayır. Cəmilə ağlamasın da. Ağlamasın Cəmilə. Cəmilə, Ümid. Ümid, bax, buradadır, bax. Ümid, sən kömək eləyər, ağlama. Ümid. Bağışda mən.
Mən... Mən sənlə çox pis rəftar elədim. Sən... Gözəl ürəyimə toxundun baxışda. Bilmirdim ki, nə edeyim, gözüm kör olmuşdu ümid. Yo. Qardaşlar bacılardan incilik ala bilməzlər. Ona görə ümid səndən inciməz. Pis olmadı, nə olar? Cəmilə pis olmasın. Ümid sənə kömək eləyər. Danış, ümidə danış, danış ümidə. Ümid. Hı. Bilmirəm neyiniyim. Bilmirəm necə eləyim, yalan danışa bilmərəm. Danışmaya da bilmərəm. Bilmirəm. Çox çətin bir vəziyyətə düşmüşəm, ümid. Yo, səhv. Yalan zəiflərin arxalanacaq yeri və sığınacaqdır. Frensiz Bekom elə deyib, Cəmilə də yalan danışmasın. Yalan danışmasın. Zəifləməsin Cəmilə. Cəmilə zəifləməsin. Zəifləməsin. Hə, nə olub yerə? Nə səs göydü? Heç nə, Gülzar xan. Ümidlə söhbət eləyirdik. Yığışdır söhbətlər bey. Get zəhəri başqa yerdə tök. Sən heç ötürbə. Yox. Çıxır. Üzr istəyirəm. Cəmilə. Ay uşaq. Keç bu tərəfə görüm. Nənə. Nənə, Cəmilə pis olub, Cəmilə zəifləyib. Ümid, sən ol, get kitab oxu. Geç. Qalmışam, uşaq. Nəcəb səndən səhər tezdən durub gəlmişsin? Bundan sonra belə olacaq, Ali. İnşallah yaxşı pul qazanmalıyım. İnşallah, yaxşı olacaq. Mən dayı bu söhbətlərə inanmıram. İşlədə bilmirik biz bunu. Tezə iş təklif veriblər mənə. Şəhərin mərkəzində. Gedib ay-bay maaşımı alacaq. Başa düşürəm sən, ağalim. Mən də sənə başa düşürəm. Amma neyini? Halım burada. Mən də yorulmuşam. Allah kərimdir. Nə bilirsən, Bir də ördün ayın axı, necə müştəri doldu bura. Allah ağzından işitsin. Amma reallıq başqa şeydir. Gəl içəri. Cəmilə çox zəifləyib, Cəmilə. Ümid? Oğlum, nə olub Cəmiləyə? Cəmilə... Ümid sevinci istəmir. Ümid? Ümid sevinci istəmir, ya. Ümid! Qulaq as mən, oğlum. Qulaq as. Ümid doğrudan sevinci istəmir. Ümid sevinci istəmir, hə? Amma sevinci ümidi çox istəyir. Üstəm, hap çox. Ümid
Ümid də sevinci çox istəyir. Heç nəyə görə narahat olma oğlum. Hər şey yaxşı olacaq. Bu evdən yenə gülüş səsləri gələcək. Yenə də biz bir yerdə çox güclü olacağıq. Amma Cəmilə zəifliyib. Cəmilə çox zəifliyib, ona kömək lazım. Nə deyib sənə Cəmilə? Evdədir indi. Ha, otağındadır. Sən narahat olma, mən onunla danışaram. Amma sevinç, ümidi çox sevir. Ümidi sevinci çox istəyir. Ümidi sevinci çox istəyir. Sən nə oldu? Qız ayılmadı. Daha səbrim yoxdur, mən gedirəm yanına. Dur, görürüm. Dedilər axı, narahat eləməyin. Həkimlər dedi ki, əməliyyat çox yaxşı keçibdi. Sən demişdim axı, indi elə bir zəmanədir ki, tibbimiz də yaxşı inkişaf edir. Namik, bizə pul lazım olacaq. Onu da həll eləyəcəm. Sağ olsun, bu dəfə İsmail kömək elədi. Amma birdən yenə... Bəlkə heç nə lazım olmadı. İnşallah ki, bax, bu əməliyyatdan sonra o zəhərmər xəstəlikdən canımız qutarar. İnşallah. İnşallah. Leyli istəmir biz evi sataq. Yəni, başa düşmək istəmir. Əgər ona bir şey olsa, o mənim balamdır. Mən onu bu qollarımda o evə gətirmişəm. Gecələr yatmırdı, ağlayırdı. Bilirsən bir dəfə mənə nə dedi? Dedi ki, divarlar adamı xoşbəxt eləmir. Oh. Amma indi məni başa düşmür. Yaxşı da, bəsdir. Dedim, anı olarsan, ayrı. Məni başa düşürsən. Bəsdir. Gör bir nədən danışırsan. Uşaq əməliyyatdan təzə çıxıb, yaxşı bir şeydən danış da. Allah sən özün kömək ol qızıma. Yaxşı Ülker, gəlirəm. Birazdan orada olacağım. Ata. Ayata. Nə olub ata? Heç. Görürəm axı, nəsə olub. Harada pis iş var, gəlib bizi tapar. Nə olub ki? Heç fikir vermə, boş şeydir. Yemək hazır deyə çəkəyim. Yox, mən istəmirəm. Niyə? Gəyəm ülkəri gətirməyə. Nə əcəb gülmə şəkərin gəlir. Həni, sən niyə qurda alırsan ki? Gəlir və salam da, nə əcəb, niyə? Ülkər gəlində də belə suallar verməyə. Sual da verərəm, o yana da keçərəm. Hələ qoy gəlsin, onunla oturub yaxşı-yaxşı söhbət eləyəcəm. İndidən onun başına ağıl qoymasam, sonra dizimə döyərəm, dizimə. Təranə. Bu adam deyir ki, dili və din saxla. Niyə bu evdə mənim sözümə qulaq asmırlar? Niyə? Sənə nə oldu ya? Niyə qışqırırsan? Nə oldu? Sən Allah, buna nə oldu? Nə dedim ey mən? Nə bilim? Get danış da gör, nə olur. Gələndə mən də danışaram. Hmm.
Hi, İsmail. Necəsən? Sağ ol, sən necəsən? Sağ ol, yaxşı. Elə belə gəlmişsən, yoxsa nəsə problem var? Yox, şükür Allah, problem yoxdur. Elmar. Ola bilsin, bir də getdim mən o yerə. Niyə də İsmail, niyə? Sən özü və qəst eləmək istəyirsən. Yox, söhbət qəstdən getmir. Mənə pul lazım. Böyük pul lazım. İsmail, siz ağa kafeyi açdınız. Gəlir, gətirmir o sizə. Gəlir gətirməyinə üstündə dursam gətirərək, amma 5-10 manatdan mənə problemim həll olunmur da. Mənə biraz böyük pul lazımdır. Başa düşürəm, qardaş, sənə. Pul lazımdır. Amma pul qazanmağında təyəri var, təmiz pul qazanmaq lazımdır. Oradan heç kimə xeyir gəlməyib. Sən də xeyir tapmarsan. Normal insanın orada nə işi var? Tezi gecə ilişəcəksən pis bir insana, ondan sonra gəl ondan əlləş. Lazımdır sənə bu. İşi qələt eləyirlər. Yaxşı, bəs neyiniyim? Pul lazımdır. Pul lazımdır. Oturaq bir yerdə təmiz söhbət eləyək. Görək necə pul qazana bilirik. Pul qazanmağın təhəri var. Əlma. Oturaq. Yenə getmək istəyirsən sən ora. Axır ki, o sevinç səni fikrindən döndərə bildi, hə? Sevinç mənə heç nə deməyib. Mən İsmail'lə danışmışam. Nənə, xahiş eləyirəm, qoy istədiyimi eləyim. Nə alınacağını bilmirəm, amma ən azından cəhd eləyəcəm. Gəl, bura. Dur. Başa düş. Sən o evə qayıtsan, elə bil boynuma aldın ki, udursun. Fərid nə istəyir, onu da eləyəcək. Əlinə fürsət verirsən onun, qızım. Nənə, qurban olum sənə. Fərid mənim ailəm deyə. Mən əsəbləşib düzgün qərar qəbul eləməyə bilirəm. Amma bu dəfə qoy istədiyimi edeyim. Fərid indi gəlib mənə götürəcək. Gedin. Hamus, gedin. Qoy bu ev qalsın o ifritəyə. Gedin. Nənə. Çıx gedin. Danışdırma məni. İsmail, gedib sizin məkanda oturardıq da, bura niyə gəldiyimiz? Elmar, qaş işləmədi ora bağladıq. Açardaq əldədi. İşləmədi, yox, işlətmək istəmədim İsmail. Əşi, 5-10 manatdan nə olası deyordu. Alınmır da, getmir iş. İş gedərdi, əsas odur ki, səndə həvəs olardı İsmail. Söhbət həvəsdən getmir Elmar. Allahın da söhbət o ailə saxlamaqdan getmir, ha? O pulla mən 2 dənə də ailə saxlayarım. Malınmır da, mənə biraz böyük pul lazımdır. Böyük pul lazımdır, qazanardım. İşin üstündə durardım. Köməkli eləyərdim də, kuruğumuz var, o qədər adamlar var, yığardıq hamısını ora. Oturub bir-iki adamı gözləməzdim çay içməyin. Banketlər tutardım. Nə bilim, elə qış. Qazanma olar? Əlbəttə olar. Əsas odur ki, sənin həvəsin olsun. İşin üstündə dur. Bu deyə qədər restoran işində pul var.
Amma o qadın, kremrem, bunlar mənim ideologa qar. Yaxşı, başa düşdüm. Sən öz işindən məşğul ol, mən də öz işimdən. Çox pul demirsən, tapmışam da yolunu. Qala, mənim ideologa. Yaxşı, sən narahat olma. Buranı da bağlama fikrim başımdan çıxardı. Ölməmiş ki. Qismət. Gəl qızım, gəl. Nə olub Cəmilə? Mən daha bu sirri saxlaya bilmirəm. Sənə bir söz demək istəyirəm. Nə olub ki? De görüm, deyişdirəm. Ana. Ha, Cəmilə.